Azərbaycanın beynəlxalq əməkdaşlıq məsələlərini nümayiş etdirdiyi nümunəvi davranış onun reyting göstəricilərini də xeyli dərəcədə yüksəldir. Təsadüfi deyil ki, beynəlxalq maliyyə qurumları ölkə iqtisadiyyatının inkişaf tendensiyalarını diqqətlə izləyərək Azərbaycanın cari ildə müxtəlif sektorlar üzrə uğurlu nəticələri imza atacağını proqnozlaşdırırlar. Təbii, beynəlxalq təhlil ciddi arqumentlər əsaslanır və burada hər hansı təsadüfə yol verilmir. Ölkəmizə olan inam isə iqtisadi əməkdaşlıq üçün yeni üfüqlər açır. Xüsusilə də işğaldan azad edilmiş ərazilərdə bərpa quruculuq işlərində xarici partnerlərin aktiv iştirakı məhz beynəlxalq maliyyə institutlarının proqnozları ilə harmoniya təşkil edir. Doğrudur, Azərbaycanın öz vəsaitləri hesabına indiyə qədər Ağdam və Araz Vadisi iqtisadi zonası sanayi parklarının təməli qoyulub, həmçinin Füzuli beynəlxalq hava limanı istifadəyə verilib, eləcə də Zəngilan və Laçın beynəlxalq hava limanlarının inşası davam edir. Zəfər yolunun açılışı olub, daha 15 fərdli layihə üzrə 1400 kilometrdən artıq uzunluqda yolların çəkilişi prosesi gedir. Şuşa, Füzuli, Kəlbəcər, Cəbrayıl, Zəngilan, Qubadlıda yarım stansiyalar, Güləbürt və Kəlbəcər bir su elektrik stansiyaları istifadəyə verilib. 81 kilometrlik Toğanalı Kəlbəcər avtomobil yolunun inşası gedir. Horadiz Ağbənd dəmir yolu xəttinin çəkilişinə başlanılıb və s. Görüləcək işlər isə heç şübhəsiz ki, çoxdur. Prezident İlham Əliyev ötən həftə keçirilən müşavirədə bildirdi ki, yaxın zamanlarda Şuşa, Cəbrayıl, Kəlbəcər, Zəngilan, Qubadlı şəhərlərinin, Hadrut və Suqovuşan qəsəbələrinin baş planları hazırlanmalıdır. Bu məqsədlər üçün isə 2,2 milyard manat vəsait nəzərə tutulur. Bütün bunlar barədə daha ətraflı növbəti süjetdə. Qlobal iqtisadi dalğalanmalar davam edir. Dünya ölkələri pandemiyanın təsirlərini neytrallaşdırmağa yenicə kökləndiyi bir vaxtda Rusiya-Ukrayna toqquşması yeni risklər yaradıb. Qarşılıqlı sanksiyalar və embargolar nəticəsində qlobal iqtisadi mənzərə böyük dərəcədə pisləşib. İnflyasiya meyilləri beynəlxalq maliyyə qurumlarını da bir neçə ay öncəki proqnozlarını redaktə etməyə vadar edib. Məsələn, Beynəlxalq Valyuta Fondu 2022-ci ildə dünya üzrə iqtisadi artım proqnozunu cari ilin yanvar ayında elan etdiyi 4,4%-lik həddən 3,6%-ə indirib. Təşkilat 2023-cü ildə qlobal iqtisadiyyatın əvvəl gözlənildiyi kimi 3,8% deyil, 3,6% artacağını gözləyir. Halbuki 2021-ci ilin sonunda bu ehtimal 6,1%-ə bərabər idi. Dünya Bankı, Ümumdünya Ticarət Təşkilatı da dünya iqtisadiyyatında əvvəl proqnozlaşdırılan artımın olmayacağını bildirir. Əgər daha öncə bank bu il iqtisadiyyatın 4,1% artacağını proqnozlaşdırırdısa, indi yenilənmiş gözləntilərə əsasən artım səviyyəsi ən yaxşı halda 3,2% olacaq. Eyni zamanda Ümumdünya Ticarət Təşkilatı proqnozlaşdırdığı 4,1% artım əvəzinə qlobal iqtisadiyyatda indi cəmi 2,2%-lik yüksəliş gözləyir. Dünya iqtisadiyyatı üçün bədbin proqnozlar verən beynəlxalq maliyyə təşkilatlarının bir çoxunun bu səbkidə Azərbaycanla bağlı gözləntiləri fərqlidir. Məsələn, elə Beynəlxalq Valyuta Fondunun yenilənmiş proqnozuna əsasən bu il Azərbaycan iqtisadiyyatı 2,8% artacaq. Halbuki, fondun əvvəlki proqnozunda 2022-ci il üçün Azərbaycanda cəmi 2,3%-lik artım gözlənildiyi bildirilirdi. Beynəlxalq təşkilatların qlobal iqtisadiyyatla bağlı bədbin proqnozları əsassız deyil. Aydın görünür ki, yeni təlatümlər qaçılmazdır. Bəs bu fonda Azərbaycan iqtisadiyyatı ilə bağlı nikbin ehtimallar nəyə əsaslanır? Onun arxasında hansı elmi nəzəri və praktik arqumentlər dayanır? Nüfuzlu beynəlxalq maliyyə təşkilatlarından biri olan Asiya İnkişaf Bankının yenilənmiş proqnozuna əsasən, bu il Azərbaycanda real ümumi daxili məhsulun artım tempi 3,7% təşkil edəcək. Bu da sözügedən bankın sonuncu proqnozu ilə müqayisədə 1,2% bəndi çoxdur. Dünya Bankının son proqnozuna görə isə real böyümə 2,7% olacaq. Azərbaycan İqtisadiyyat Nazirliyinə görə bu il ölkədə real ümumi daxili məhsulun artım səviyyəsi 3,9% olacaq. Lakin ilin ötən dövrünün yekunları iqtisadi artım həddinin daha yüksək olacağını da istisna etmir. Dünya bazarlarında enerji resurslarının yüksək qiyməti, qeyri-neft sektorunda dinamik inkişaf Azərbaycan iqtisadiyyatı üçün də daha əlverişli perspektivlər vəd edir. Beynəlxalq Valyuta Fondunun son hesabatına əsasən bu il neftin orta qiyməti əvvəlki illə müqayisədə 54,7% çox olacaq. Proqnoza əsasən 2022-ci ildə neftin orta qiyməti bir barel üçün 106,83 dollar təşkil edəcək. Halbuki, cari ildə Azərbaycanın dövlət büdcəsində neftin bir barelinin qiyməti 50 dollardan hesablanıb. Əslində,
elə koronavirus pandemiyası dövründə də Azərbaycan dövləti iqtisadi sahədə də çox qabaqlayıcı tədbirlər gördü. O cümlədən də Rusiya-Ukrayna toqquşması ərəfəsində də ərzaq təhlükəsizliyimizlə bağlı Azərbaycan dövləti tərəfindən, Prezident Cənab İlham Əliyev tərəfindən qəti addımlar atıldı və nəticədə artıq beynəlxalq təşkilatların, beynəlxalq qurumların proqnozları artıq göz qabağındadır. Beynəlxalq Valyuta Fondu hesab edir ki, 2022-ci ildə təbii qaz qiymətlərində də artım templəri qorunacaq. Özü də nə az, nə çox, 147%. Bu isə Avropaya qaz ixracını artıran ölkəmiz üçün əlavə gəlir deməkdir. Böyük iqtisadi böhranlardan sonra yeni formalaşan post-müharibə və post-pandemiya iqtisadiyyatında artımın proqnozlaşdırılması şübhəsiz ki, Azərbaycan iqtisadiyyatının böyük uğurudur və nailiyyətidir. Və bizim üçün milli kontekstdə, milli iqtisadiyyatımız kontekstində böyük fəxarət yaranan hadisə ondan ibarətdir ki, biz post-müharibə dövründə işğaldan azad olunmuş ərazilərimizdə yeni iqtisadiyyat yaradacağıq. Bəli, ehtimal olunur ki, qeyri-neft sektoru üzrə də Azərbaycan iqtisadiyyatı artım dinamikasını qoruyacaq. Nəhayət, Qarabağ və Şərqi Zəngəzurun reinteqrasiyası ilə isə ölkə iqtisadiyyatı həm də təbii resurslar, kənd təsərrüfatı, turizm kimi istiqamətlər üzrə yeni inkişaf draverləri qazanmış olacaq. Müsahibə Həftə.